Ermənistanda hökumətin nəzarətində olan media orqanlarında güclü anti-Rusiya kampaniyasına başlanılıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Caliber'in YouTube kanalında yayımlanan yeni sujetində bildirilib. Kampaniyanın məqsədi ölkə əhalisinə Rusiyanın olduqca yararsız bir müttəfiqdən işğalçıya çevrilməsini göstərməkdir. Erməni mediasındakı səsküyə Rusiya hərbiçilərinin mehrəkərək yolundakı yeni postu səbəb olub. Buradan keçən Ermənistan dövlət qeydiyyatı nişanlı avtomobillər saxlanılaraq yoxlanılır. Əslində Zəngəzur dəhlizinin formalaşdırılması çərçivəsində bu tədbir normal qiymətləndirilməlidir. Belə ki, Ermənistan tərəfindən bölgədəki sərhədin təhlükəsizliyinə məhz Rusiya sərhədçiləri cavabdehdi, deyə videomaterialda bildirilir. Daha ətraflı Caliberin yeni süjetində.